Lənkəran rayon polis şöbəsinin əməkdaşlarının narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı keçirdikləri növbəti əməliyyat axtarış tədbirləri nəticəsində 11 nəfər rayon sakini saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə, Lənkəran şəhər polis şöbəsinin əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri ilə narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini saxlanılıblar. Şəxs axtarış zamanı onlardan hazır bükümlərdə narkotik vasitə, heroin və elektron tərəzilər aşkarlanaraq götürülüb. Saxlanılan şəxslərdən Qurbanovun ətrafında aparılan əməliyyat tədbirləri ilə onun rayon ərazisindəki 6 evdə məişət əşyaları və təmir tikinti avadanlıqları oğurladığı müəyyən edilib. Faktlarla bağlı araşdırma aparılır.